vacib xəbərləri qaçırmamaq üçün kanala abunə olun. Azərbaycan ordusunun əskəri qeyri-döyüş şəraiti zamanı N sayılı hərbi hissədə həlak olub. Belə ki, Baş Prokurorluğun mətbuat xidmətindən sorğuya cavab olaraq bildirilir ki, Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Mirzoyev Elmar İlçin oğlu odlu silahdan açılan ateş nəticəsində aldığı güllə yarasından vəfat edib. Faktla bağlı Ağdam Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə və digər şəxsi qəsdən həyatdan məhrum etmə maddəsi ilə cinayət işi başlanıb. İstintaqla məlum olmuşdur ki, cinayəti müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Zayev Bəhruz Sübhanoğlu tərəfindən törədilməsi müəyyən olunub. Bəhruz Zayev şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib.